Ocum biri-bir video paylaşıb mən mən gördüm bunu. Bir başı bağlı qadın, dayı yədi bilmirəm nədir, bağçada uşağı vurur. Soru deməli İslamə görə bunu paylaşmamışam. Bu bir qadındır, filan başı bağlı da belə eləyir. Oradan da yazır bir özünü ziyalı sayan birdir. Ay müsəlmanlar, gəlin bu qadının əməlinə bir cavab verin. Amma deməyin nə həqiqi İslam bu deyil. Görün nə namərd adamlardır bunlar. İnternet doludur. Müxtəlif cür vəhşi insanların elə davranışları ilə bunun başı bağlılığı ilə nə əlaqəsi var? Özü öz, dinə görə başını bağlamayıb. Görünür də görüntüdən ki, bəzən adət üçün başı bağlı bir qadındır, qoca yaşlı, orta yaşlı qadındır. Uşağı dəyir bağçada bunu bir islam məsələsinə çevirir özdə dolayı yollarla sonra dedi mən harda dedim ki islam mən dedim başı bağlı bir qadındır bu və bu gizli nəfsdir nizamının füzulünü götürüb təqrir eləyir dinə olan kinini tökür nizamının füzulünün üstünə yazarkən amma nəsimdən xoşum gəlir çünki 2 dənə nə bilim nə ad qoyum bu insanlara deyir ki, Nəsimi yaxşı idi. Allaha qarşı çıxırdı, dinə qarşı, İslam'a qarşı çıxırdı. İndi başqaları onu da dindar kimi təqdim eləməyə, şeirlərinə peyğəmbərin əlinin adını yazıblar. Nəsimi ateistdir. Bu özünü ziyalı zəyan insan. Dir onun ona görə xoşum gəlir. Təhqir eləyir küçə söyüşləriindən daha şairlərimizi Nizami, Nizami dünyanın iftixarıdır. Füzuli dünyanın fəxri eliyəsi şəxsiyyətləridir təqdir elir çünki dinə qarşı kim var rəəndə həmin o gizli nəfs var bəzən də onu açıq aşkar deyir bəziləri aşkar deyirsə ki mənim davam nəfs davasıdır dini də ona görə bəyənmirəm onların cənnə ölənlərinə rəhmət inşallah bir gün hidayət olarlar amma bu ögündən öz nəfsinə nəzəri bir don geyindirdi özündən bir nəzəriyyə uydurdu İnsanda sözümün qısası, sözümün qısası gizli nəfs var. Hamımızda var. Bu gizli nəfsin üzə çıxması üçün nəy-nəy özümüzü özümüzdən gizlətməyək, sadə yol təklif edirəm sizə. Özümüz özümüz üçün etiraf eləyək əyiblərimizi ki, gizli nəfsimiz üzə çıxsın. Allah özü başlayır islah eləməyə, amma biz güc zirəmlik eləyirik, özümüzü də, Allaha da aldatmaq istəyirik, onda da bərbəxt oluruq. Tənhə olduqdun etiraf elə Firon gedirdi gecə. Döylirdi cilay yağış yağdır abrım getməsin. Sonuşurlar imanlardan ya məsumdansa peyğəmbərlərdən məsumlardan Firon niyə belə deyilir? Deyir o deyirdi Ana rabbukumul a'la mən sizin rəbbinizəm. Özü çibilirdi Allah deyil. Heç olmasa Allahın üzründə onu etiraf eləyirdi ki mən bilirəm Allah deyiləm. Biz bəzən Firon qədər də deyilirik cüdə deyək ki, bilahi məndə bax bu evlər var. Bizə dərin mənada, sözün həqiqi mənasında bir səmimiyyət lazımdır. Həm özümüzlə, həm Allahla münasibətdə. İnsan özü öz səhvlərini yozmasa, özünü aldatmasa işinin çox faizi düzəlir. Çox faizi düzəlir. Görsən bir evdə cinayətkarlar ola, girib-nici axtarış eləyirlər diqqətlə ki birdən burda gizlənər, birdən orada. Və nəfsimizi elə axtarmalıyıq, öz içimizə baş vuruq, hər tini, hər bucağı içimizdə axtarmalıyıq ki, birdən xəbərim olmaz burda nə səs qalar. Biz insanın nürü, əybi tapırıq, üstünü örtürük, özümüzdən gizlədirik. Üstünü örtürük, təzəcə qoyursan məsəlsin. Bu nə məntiqdir? Ki qalsın içində məni xarab eləsin, xarab olsun, iylənsin, pis qoxsa aləmi bürüsün, axırda məni bədbəxt eləsin. Mən üzr istəyirəm, biraz vaxtınızı çox alıram, neçə gündür. Yəqin ki, burada elə adamlar oturub ki, vaxtları var da, beçardılar gəlib oturublar, iş adamları. <laughs> elə bəziləri başa düşülə bilməzsə, məsələn, məsciddə bekar adamlar gəlirlər, amma məsəldə elə deyil. Yəni insan işindən vaxt eləyib gəlsə, daha dəyərlidir. Cizli nəfsani istəklərin əlamətləri hansıdır? Hardan bilinir ki, mənim daxilimdə gizdin nəfsani istəklər var. Bir əlamət mənasız əsəbləşmək. Mən sizə çare yolları dedim ki, sözüm sırf nəzəri olmasın. Deyirəm ha, hə, bu danışdığın nəzəri, bəs əlaz nədir? Əlaczı da istəyən göstərim ki, məndən narazı qalmayasınız. O gizli nəfsin əlamətləri hansılardı? Biri mənasız əsəbləşmək, özdə çox əsəbləşmək. Lazım olandan çox Çox həyəcəbləşib. Dirsən ki, nə oldu vay bu? Görmürsən bu neyini, neyi, falan eliyi, falan eliyi. Bu eliyi, amma bu qədər də əsəb lazım deyil axı buna. Bu qədər də əsəbləşməli bir şey yoxdur. Düz deyirsən, bu səhv eliyi, amma da bu qədər də deyil axı ki, sən bu qədər əsəbləşəsən. Elə bil barətini bir az çox eləmisən. Sən çox tünd getdin axı. Bu qədər bu eybi bu qədər qəzəbə layiq değildi. Başa düşdüyü bunda bu var, amma niyə özündən çıxmırsan bu qədər? Bu səbəbsiz qəzəbin bir başqa səbəb axtarır. Bilirsiniz, psixoloji məqamdır. İçində bir qəzəb var, nəfsinin tüğyan elir. Başqasını hədəf alır, ondan üzə çıxardır. Deməli, nə isə içəridə problem var, çox qəzəb. Səbəbsiz qəzəb var atestiz və onun əlamətlərindəndir. Məndə, səndə problem var. Təzəcəsə deyə bilmirsən, o içində, onu aşkar elə tap. Hansı istəyin təmin olunmub, nəfsani istəyin. İndi tüğyan elir, hayhuy salıb kimi səhədəf alıb. Onun qəzəbi ordan qaynaqlanır. Və ya hətta buna ki bu qədər qəzəblənmisən, Sən hər haksızlığa belə qəzəblənirsən, yoxsa olmuyor buna qarşı ürəyində bir həsəd var? Bəhanə axtarsan, bu bir səhv eləsin. Danışanda da deyirsən, amma Mə, mən düz demirəm, sən Allah. Sən düz deyirsən, amma sən haqq düz dava səfarmırsan. Sənin ürəyində bəlkə buna qarşı nəsə var ki, bunun səhvini əlində ələm elib bununla döyüşürsən. Və bu insanın psixologiyasında olan məsələdir. Bu qəzəb bəzən sırf nevroloji məsələ olur. Onu mən istisna elirəm. Bəzən deyirəm, amma bəzən onun altından xətt çəkirəm. Nevroloji olur da, bəzi adamda ə, əsəb problemi var. Ona görə hamını dərhal cəhənnəmə göndərməyə tez. Bəzüm var, sadəcə müalicə olunmalıdır, onu ittiham elənməyəcək. Əslində biz bunu cəmaata aid eləməyə, özümüzə aid edəyik başqası ilə işimiz yox. Səbəbsiz qəzəb özümüzdə olanda pis yerə yozaq. Başqasında olanda dey inşallah ki, bunda xəstəlikdəndir bu nəsə. Sürf nevroloji problemi var, müalicə olunmalıdır. Yəni bunu sərt ittiham eləməyək. Başqasına dözümlü olaq. Bu bir. İkinci, gizli nəfsin təzahürlərindən biri hər şeyi mənfi görmək. Pessimizm. Hər şeyi mənfi görmək. Bədbin olmaq. Görsən ki, eyib axtarır qabartmaq üçün. Biri var, insan obyektiv şəkildə nə isə təhlil elir, eyibləri bildirir. İctimai problemləri açır obyektiv şəkildə. Biri də var ki, insan tənqidə mövzu axtarır. Və bu gizli nəfsdir. Bəzən siyasi baxışlarımıza da sirayət eləyir. Bir dənə küçücük bir problem görür, ondan götürür, hər şeyin kökünü vurur. He bir dənə müsbət bir şey görmürük. Tənqid yaxşı şeydir, amma izafi tənqid nəsə xəstəlikdən xəbər verir. İzafi tənqid. Tənqid həddini çox aşıb axı elə belə. Axı sən bir müsbət bir şey görmürsən, hər şeyi mənfilə endə görürsən. Və çox vaxt həsəddən doğur. Həsəd hərdən gəlir, siyasi mübarizənin istiqamətini müəyyənləşdirir. Həsəd Bolsheviklər mübarizə aparırdı. Elə bilirdilər, ədalət mübarizəsi aparırlar. Amma bolshevizmin qaynağında mənim şəxsi fikrimdir, bilmirəm bunu deyə bilər, deməyə bilər. Mən fikirləşirəm ki, kəsət dayanır, bir zəngin olmasın. Demiri hamı zəngin olsun, çalışaq. Bir zəngin olmasın. Bəzə adam var ki, zəngini görəndə gözü götürmür. İstəyir onu halaldan qazana, istəyir haramdan, gözü götürmür. Ona görə də Haq davası adı qoyur öz şəxsi həsəd istərinə. Ona görə də əslində o zülmünlə mübarizə aparmır. Məqsədi zülmünlə mübarizə deyil, məqsədi öz həsədini biruzə verməkdir. Deyirəm, həsəd, məndə həsəd yox. Demirəm, filan-filan xüsusiyyətlər. Düz demirəm, bunda bu əyiblər var. Düz deyirsən, amma bu yazıqda 5 dənə də yaxşı şey var. Bir dəfə də bunun yaxşısından danışdın nə olar? Nə düzdürsən, düz deyirsən, amma niyə bu qədər eyblərini qabardırsan? Başqa əlaməti səbəbsiz qəmdir. Bəzi adam var, elə bil gəmləri batıb. Bir dəfə biz mənəvi qəm haqqında danışmışıq. Qəm Allahdan qaynaqlanan da gözəl bir şeydir. Bu qəm ariflərin qəmidir. O qəm nə adamın özünü narahat elir, nə ətrafındakıları. Amma bir qəm ki, acı qəmdir, acı Oturub qaşqavaqlı, bütün günü qəmlidir. Onun içində bir nəsə bir nəfs var. O acı qəmdir. Deməli nəfsdən gələn qəmdir. Nəfsdən gələn qəm acı olur. Allahla bağlı olan qəm şirin qəm olur. Nə qədər fironlar var bizim içimizdə. Onu çıxartmaq lazımdır ki, firona çevrilməyəy. Bir söz deyim, sözümü tamamlayım. Dünən bir söz dedim. Hə dəstlər yazmışdım, çatdırmayacağam onları oxumağa. Bir dənəsini oxuyuram təbərrüç üçün və sözümü tamamlayaram. Dünən dedik ki, insanın nəfsani istəkləri, nəfsani istəkləri ruhla təbiətin təmasının təbiəti nəticəsidir. Ey, ki vaxt yoxdur izah etməyə. Yəni insanda nəfsani istəyin toxumunun səpilməsi Eyib deyil, təbii idi. İnsan dünyadadırsa, bu ruh dünya ilə təmasda olmağı ilə necə otlar torpaqdan cücərir, vəhşi otlar, ot alağ cücərir. Onun cücərməsi təbii idi, yəni toxumu qəlbə düşməsi. Amma qalıb böyüyüb çirkinliyə çevrilməsi artıq təbii deyil. Böyük adamların bizdən fərqi budur ki, o toxum qəlbə düşən kim onu çıxardıb və onun qəlbləri pak olur. Düşməyində eyb yoxdur. Dünyadadırsa insan, təbiət aləmindədirsə, ruhun təbiətlə təmasının nəticəsində bu istəyin toxumu qəlbdə düşəcək. Bunda eyb yoxdur. Eyb ondadır ki, onu qoruyub saxlayasan, böyüdəsən, çirkinliyini biruzə verməyə başlasın. O ki deyir, böyük insanlar pakdır. Pak bu mənada yox ki, istəyin toxumu qəlbinə səpilmir. Toxumu qəlbinə səpilən kimi dərhal çıxardır, qoymur o çirkəbə bulaşsın. Bax, onların bizdən fərqi budur. Qiyamət günü yawmat tubuləs sarair bütün içimizi asacaqlar deyəcələr. Gəl öz ruhuna bax bir də nə. Bax. Bax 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 prasında görürsən. Elə bil ki adamı uzi uziyə gedirsən ultra səs müayinəsinə. Özünə göstərər bax qara ciyərində biraz filan. Asacaqlar ruhumuzu, yaracaqlar, qoyacaqlar qarşımıza. Deyəcək bax həsədə bax burada. Gizlətmişliyini bax. Yə yawmat tubuləs sarair. Təkcəbburə bax burada. Nə sizə göstədirdin. Bir-bir göstərəcəklər, ondan sonra deyəcəklər ki, n "Nə nəyisən lan, özün başaşağı salacaqsan. Gə, nə nə səs haqqız var." Və Qədir gecəsində də ruhumuzu yarırlar göylərdə. Baxırlar, o ruhumuzun vəziyyətinə uyğun bizə müqəddərət müəyyən elirlər. Ona görə də Qədir gecəsində hünərümüz satsın, gələsiz deyə silah e, etiraf edirəm, mənim falan-falan-falan-falan səhflərim var. Plan-falan evlərim var. Lan, bu hadisləri qalsın inşallah. Sabah cümə günüdür. Cümə namazı da yoxdur ki, bəlkə də şənbə günü oxuyaram. Bu bu gün cümə gecəsidir. Cümə gecəsidir. Tövbə gecəsidir. Bağışlanmaq gecəsidir. Onsuz da Ramazan ayına bağışlanmağı idi. Amma Qədir gecəsinə qədər sonuncu cümə gecəsidir xoş partilikdən 3-cü qədər gecəsi ki, daha çox ehtimal olunur əhliyyə gecəsi, qədər gecəsinə, cümə gecəsinə düşəcək. Bu gecə təmizlənəy, təmiz gedək qədər gecəsində Allahın qapısına. Bu gecə etiraf eləyək, gecənin 5-10 dəqiqəsini oturaq Allahla münacat eləyək. Dey, ilah bax mən bu bu insanam.